Sumqayıt Şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə talisemiya və hemofiliya xəstəliyindən əziyyət çəkən uşaqlara yardım məqsədi ilə qan vermə aksiyası həyata keçirilib. Hematologiya Transfiziologiya İnstitutunun Mərkəzi Qan Bankının xüsusi tibb briqadasının həkim hematologları tərəfindən donorların sağlamlıq vəziyyəti yoxlanıldıqdan sonra onlardan qan götürülüb. Biz bu aksiyada dəfələrlə iştirak eləmişik. Sağ olsunlar, həkim personalı bizi gülər üzlə qarşılayır. Yaxşı yüksək səviyyədə yola salırlar. Biz də hamını dəvət edirik bu aksiyada iştirak eləsinlər. Həm sağlamlıqdır, həm də xəstələrimizə şəfa gətirək inşallah. Xəstə uşaqlara yardım edirik, çox ürəkdən sevindirik. Həmişə bizim xeyrimiz sağlam uşaqlarsın olsun. Qan vermə aksiyası Sumqayıt Təcili Tibbi Yardım Xəstəxanasında təşkil edilib. Sakinlərin qan vermələri üçün hər bir şərait yaradılıb. Sumqayıt Şəhər İcra Hakimiyyətinin təşkilatçılığı ilə 2 günlük qan vermə kampaniyasına artıq bugündən start verilib. Gördüyünüz kimi insanlar könüllü şəkildə bu kampaniyada iştirak edir və fəallıq nümayiş etdirirlər. Biz də öz növbəmizdə Sumqayıt Şəhər İcra Hakimiyyəti olaraq şəhər sakinlərinə, bu kampaniyada iştirak edənlərə təşəkkürümüzü bildiririk. Bildirək ki, aksiya 2 gün davam edəcək. Ümumilikdə 500 nəfərə yaxın sakinin qan verməsi planlaşdırılıb. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.